Ağaçiyev Farid Dadaşoğlu, 26 sentyabr 1980-cı ildə Əli Bayramlı, indiki Şirvan şəhərində anadan olmuşdur. 1987-ci ildə 10 nömrəli tam orta məktəbin 1-ci sinifinə daxil olmuşdur. 1997-ci ildə orta təhsilini başa vurduqdan sonra Azərbaycan Texniki Universitetinə daxil olmuş və 2001-ci ildə həmin universiteti bitirmişdir. 2001-ci ilin İyul ayının 15-də Müdafiə Nazirliyinin müvafiq əmri ilə leytenant hərbi rütbəsini almış, Gədəbəy rayonunda tağım komandiri vəzifəsində xidmət etmişdir. Qəhrəmanımız Farid 25 sentyabr 2020-ci ildə zabitlərin təliminə qoşulmuş, 27 sentyabr vətən müharibəsi başlanan zaman Ağdam, Cəbrayıl, Zəncilan, Xocavənd, Şuşa istiqamətlərində gedən döyüşlərdə xüsusi şücaət göstərmişdir. Dekabr ayında Müdafiə Nazirliyinin əmri ilə baş leytenant rütbəsini almış, dekabrın 30-u təxris olunaraq Şirvan şəhərinə qayıtmışdır. Farid ailəlidir. Bir qız, iki oğul övladı var. Qəhrəmanımız Ağakişiyev Farid, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrinin Ali Başkomandanı Cənab İlham Əliyevin sərəncamı ilə Cəbrayılın azad olunmasına görə, Zəncilanın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Ağdamın azad olunmasına görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunmuşdur. Azərbaycan xalqı heç bir zaman qəhrəmanlarını unutmayıb və unutmayacaqdır.